Birləşmiş Ərəb Əmirliklərində BMT-nin iqlim dəyişikliyi üzrə çərçivə konvensiyasının 28-ci tərəflər konfransının açılışı baş tutub və bununla da konferans rəsmi olaraq işə başlayıb. Dünya İqlim Fəaliyyəti Samitində Prezident İlham Əliyev də iştirak edir. Zirvə görüşünə gələn dövlət başçısını BMT-nin baş katibi Antonio Guterres və Birləşmiş Ərəb Əmirliklərinin Prezidenti Şeyx Məhəmməd bin Zayed Əl Nəhyan qarşılayıblar.